Salam, Qayda Qanun yeni buraxılışı ilə efirdədim. Bugün studiyamızda çox maraqlı qonaqlarımız var və çox maraqlı bir mövzu seçmişik. Düşünürəm ki, çox aktual məsələdir. Sosial mediada təhqir və böhtan. Günlük həyatımızda sosial mediada insanlar çox aktivdir və sonuncu statistikaya görə əhalinin dünya üzrə 62% artıq sosial media istifadəçisi sayılırlar. Və özümüz də şahidiyik ki, çox tez-tez bu aralarda insanlar sosial media üzərindən bir-birini təhqir eləyirlər, böhtanlar var və artıq bu proseslər məhkəməyə də gəlir, çıxır, insanlar məhkəmədə bu məsələni mübahisələndirirlər. Qərara gəldi ki, məhz bu mövzuya toxunaq və belə deyək, artıq bu prosesdə iştirak edən yaxından ekspertlərimizi də cəlb eləmişik. Demək, bugünkü studiyamızın qonaqlarını sizə təqdim eləmək istəyirəm. Artıq kifayət qədər çox populyar olan bir xanımımız, blogerimiz Aygül xanım Quliyeva. Xoş gəlmişsiniz Aygül xanım. Və demək olar ki, daimi ekspertimiz sayılan və vəkil kimi tanınmış bir vəkilimiz, Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının üzvü Sadiq bəy Bağırov. Xoş gəlmişsiniz Sadiq bəy. Gəlin etiraf eləyək ki, bu mövzu çox aktualdır və bilirəm ki, Aygül xanım blogerdir və siz də artıq bu sahədə belə deyək, tez-tez çıxırsınız proseslərə. İnsanlar təhqir və böhtanı sosial mediada çox aktual mövzu kimi belə deyək, qəbul edirlər. Hətta bizim anonsumuz gedəndən sonra sadəcə son bir günə 3000-dən çox mesaj gəlib bununla əlaqəli. Əlbəttə ki, bunların arasında suallar da var, fikirlərinizi də paylaşırsınız. Bu bizi sevindirir və mən istəyərdim əlbəttə ilk növbədə sizə nömrələrimizi xatırladaq. Biz SMS formasında sizin qısa sualınızı gözləyirik. Nömrəmiz 050-228-07-07 və artıq studiyamıza canlı zəhlə lərinizi qəbul edə bilərik. Ekspertlərimiz suallarınızı cavablandıracaq. 012 ilədir 510 84 34 nömrəmizə buyurub zəng eləyə bilərsiniz. Nömrələrimiz daim ekranda olur. Demək, biz danışdıq ki, sosial mediada təhqir və böhtan məsələsi aktualdır və gələn sualların arasında dediyim kimi sual da var və fikirləri də paylaşırsınız. Mən yazılan bəzi fikirlərlə razıyam, bəzilərindən yox, biz bugün bunu da müzakirə edib çalışacaq ki, bu məsələlərə aydınlıq gətirək. Amma ilk növbədə əlbəttə ki, istəyərdim ki, qonaqlarımızdan bu barədə bir fikir alım. Aygül xanım, mən bilirəm ki, siz daimi sosial mediada qadınların hüquqları barədə danışırsınız və deyək ki, cəmiyyətdə bəzən formalaşmış stereotipləri öz belə deyək, formatınızda çalışırsınız bu stereotipləri qınamaq və yaxud bir formada düzəliş vermək deyək ki. Sizin fikrinizcə sosial mediada bu formatda iştirak eləmək təhqir və böhtana məruz qalmaq üçün bir qapıdır mı? Açırsınız mı bunu? 100%. Amma mənim fikrimə görə sən istəyirsən bloger ol, müğənni ol, ya da həkim ol, sənin haqqında böhtan da olacaq, tənqid də olacaq, təhqir də olacaq. Sadəcə sən bloger olanda, yəni internet platformasında, hansı bir TikTok, Instagram fərqi yoxdur, o daha bir geniş yəni, auditoriyasından açılışırsan da, yəni daha çox insan səni söyür, söyüş yazır, tənqid eləyir. Amma yəni, mən özümdən yəni, 2 ildir də, mən artıq blogum var, siftə birinci sənə çox pis təsir eləyir, deyirsən ki, mən niyə söyürlər, yəni səni söyürlər okey də, yəni deyirsən ki, mənim anamı niyə söyürsüz, atamı niyə söyürsüz, yəni qardaşlarımı niyə söyürsüz də, yəni heç olmasa sözüm var mənə denən, amma uşa, yəni vaxt keçdikcə başa düşürsən, girirsən bir dəfə o adamın profilinə, ikinci dəfə girirsən, baxırsan onun sifətinə, baxırsan onun paylaşdığı statuslara, ortalama primerdən bilirsən ki, bu insan nə tipajda bir insandır, artıq ona uşa, yəni fikir vermirsən. Mən bu arada istəyirəm izləyicilərimizə bir məlumat verim. Bilmirəm nə dərəcədə bunlar bu barədə məlumatlıdır. Aygül xanım Quliyeva özü də hüquqşünasdır və hüquq fakültəsini bitirmiş bir şəxsdir. Kifayət qədər nəzərə alsaq ki, uzun illər qanunvericiliyimizə belə deyə, araşdıran bir insan olmuşsunuz. Siz bloger olanda artıq bunun ehtimal edirdiniz yəqin ki, belə bir şeylər olacaqdı artıq. Yoxsa düşünmürdünüz ki, bu dərəcədə? Yox, fikirləşmirdim. Yox, yox, bilirdim yəni, ki, yəni təsiri nəzərə tuturdunuzmu belə? Əlbəttə. Fake profildən ürəyi nə istəyir, bilir ki, bu cəza yəni, olmayacaq, heç bir şey yəni,
məsuliyyət olunmayacaq. Ona görə də şəkli yox, adı yox, fake, yəni özündən nəsə bir nickname qoyur, ürəyi nə istəyir yazır. Yəni amma çöldə bayırda mən çıxıram hər gün şəhər olsun, qıraq bir yer olsun. Mənə heç vaxt bir insan yaxınlaşıb deməsə ki, məsələn, nə gün desən, bu saç sənə yaraşmır, bu paltar sənə yaraşmır. Amma internetdə onu o özlərindən yəni haqq qazandırırlar ki, mən deyə bilərəm, ürəyim nə istəyir sənə yaza bilərəm. Biraz hünər gəlir deyək. Aha. Sadiq müəllim, sizin praktikanızı bilirəm ki, çoxdur bu hallar. Yəni artıq məhkəməyə çıxardırsınız bu təhqirləri, böhtanları, fake profillərin anlayışını və s. Perspektivlər necə olur məhkəmədə, yəni öz praktikanızda? Məsələ burasındadır ki, belə deyək də, artıq konstitusiyamız qəbul ediləndən insan şərəf ləyaqəti qanunla qorunur deyə bir müddəa konstitusiya əlavə edildikdən sonra bununla bağlı müxtəlif qanunvericilik aktları, prosedurlar müəyyən olunduqdan sonra bu prosesə start verilib. Amma məsələ burasındadır ki, günü bugün çox məhkəmə təcrübəsi çox da rəngarəng deyil bu sahədə. Bir müəyyən bir ağlabatan qısa bir mənəvi ziyanla bağlı məbləğlər sanki formalaşıb və məhkəmələr o məbləğdən kənara çıxa bilmir. Yəni, dəymiş zərərə görə, mənəvi zərərə görə o məbləğlərdən artığını sanki təyin edə bilmir. Ona görə də praktika formalaşmır əslində. Biz vahid sanki, necə deyərlər, bir presedent hüququ kimi bir vahid bir məbləğ üzərindən gedirik. Məsələ burasındadır ki, əslində insan ləyaqəti konstitusiya ilə qorunur. Hər bir şəxs öz şərəf ləyaqətini məhkəmə qaydasında müdafiə etmək hüququna malikdir. Bu hüquqlar təsbit olunub. Eyni zamanda konvensiyon hüquqdur, heç kim işgəncəyə, qeyri-insani və ya ləyaqəti alçaldan rəftara məruz qala bilməz və s. Və dövlət o konvensiyanı ratifikasiya eləməklə üzərinə bir öhdəlik götürüb, pozitiv öhdəlik götürüb ki, insan ləyaqətini qorusun. Və bunun üçün də pozitiv öhdəlik nədən ibarətdir? Birincisi, qanunvericiliyini kifayət qədər təkmil etməlidir. Bu sahədə təhqir, böhtan kimi əməlləri kriminallaşdırmalıdır və buna görə ciddi sanksiyalar nəzərdə tutmalıdır. Məsələ burasındadır ki, bugün sanksiyalar, mən hesab edirəm, kifayət qədər əslində yumuşaqdır sanksiyalar. Bir qədər sərtləşdirməyə ehtiyac var. Yəni, hesab edirəm ki, məhz o sanksiyaların yumuşaqlığıdır ki, bugün sosial şəbəkələrdə təhqir və böyükdən bu qədər geniş vüsət alır. Mən razı sizdən. Mən istəyirəm artıq suallarımıza keçək, çünki həqiqətən də bu anons gedəndən o qədər suallar gəlib. Düzdür, biz son bir günün suallarını artıq əhatə eləməyə çalışdıq. Demək, 37-18 nömrəli izləyicimizin sualı var. Salam, sualım belədir. Bilmədən danışmaq və yalan həqiqəti bilərək məlumatı yaymaq. Bu cinayət sayılırmı? Əgər mən düzünü deyirəmsə, amma o şəxsi təhqir eləmiş sayılıramsa, məhkəmədə sabah sübuta yetirsəm ki, bu həqiqətdir. Mən onu təhqir etmiş sayılıram mı? Sadəcə mən düşünürəm, bu sual sizin Məsələ burasındadır ki, qanunvericilikdə dəqiq müəyyən olunmasa da bu tip işlərə məhkəmədə baxılması hansı formada həll olunmalıdır. Amma bir ali məhkəmənin bir ümumiləşdirməsi var, şərəf ləyaqəti müdafiəsi ilə bağlı işlərə baxılması, təcrübəsinin təkmilləşdirilməsi ilə bağlı. Və bir də mənəvi ziyanla bağlı işlərə baxılması ilə bağlı Konstitusiya Məhkəməsinin qərarı var. Həmin qərarlarda nəzərdə tutulur ki, deməli, bu tip işlərdə əsasən üç məsələ aydınlaşdırılmalıdır. Birincisi, yayılan məlumatın şəxsin şərəf ləyaqətini ləkələyib ləkələnməməsi. İkinci, həmin məlumatın həqiqətən yayılıb yayılmaması və üçüncü, həmin məlumatın həqiqətə uyğun olub-olmaması. Məsələ burasındadır ki, hər bir həqiqətə uyğun məlumat da yayılma formasından asılı olaraq, bu və ya digər formada yayılma formasından asılı olaraq müəyyən məsuliyyət yarada bilər. Baxır həmin şəxsin niyyətinə. Məsələn, ümumi qəbul olunmuş bir məsələ budur ki, tutaq ki, jurnalistlər ictimai əhəmiyyət daşıyan məsələlərlə bağlı polemika açmaqda azaddırlar. Əslində, jurnalistin işi budur. Amma orada hansı, tənqidi yanaşma ola bilər. Hansısa məsələ həqiqətən ictimai maraq doğurursa və jurnalistin də əsl niyyəti bu məsələ ilə bağlı ictimai polemika, diskusiya yaratmaqdırsa, baxın, xoş niyyət var əslində. İndi gəlirik ikinci tərəfinə. Bu hansı formada ifadə olunub?
Ola bilər sən həqiqəti ifadə edirsən. Amma sənin ifadə tərzin sənin o marağına mütənasib deyil. Sən o ifadə formasında, ifadə tərzində o həddi aşırsansa, təhqirə, filana yol verirsənsə, artıq bu məsuliyyət yaradacaq. Baxmayaraq ki, hətta həqiqətə uyğun məlumat. Yəni, artıq məlum məsələdir ki, burada da vəkilin pozisiyası, artıq vəkilin çıxışı və iştirakindən çox bir məsələlər asılıdır. Üzürsən, bir də böhtan deyil, tamam. Həqiqətə uyğundur və böhtan saymadıq. Amma təhqirə düşə bilər. Baxır, hansı formada ifadə olunub həmin fikir. Bir dən maraqlı bir ifadə gəlib, bunu oxumaq istəyirəm. Demək, 73-64 nömrəli izləyicimiz yazır ki, mən bilmirdim ki, Aygül xanım hüquqşünasdır, vəkil olsa elə kakraz öz rusilində yazır, boşanmaq istəyirəm, elə ancaq ona müraciət eləyərdim. Aygül xanım, gördüyünüz kimi, artıq boşanmaya görə sizə müraciət eləmək istəyirlər. Bir sualım var, ümumiyyətlə, sosial mediada qadın hüquqları ilə bağlı o gülməli videoları paylaşandı. Əsas məqsədiniz nə idi? Ən birinci məqsədim, yəni mənim 27-28 yaşım olandan sonra mən artıq qohum gilə, ya da ki, bilim, toy, çox insanlar olan yerə, əsas da qadınlar olan yerə mən gedə bilmirdim. Çünki məni tutan kimi o uşağı tuturlar, belə küncə sarı, biraz böyük onlar uşaqlar. Küncə şeyləyən kimi qoğuzlar ki, sual verirlərdi. Bax, elə özümü hiss elirdim. Bax, elə o uşaq kimi hiss elirdim ki, niyə ərə getmirsən, sənin problemin nədir, sonra gec olacaq və s. Və mən uşaq bezdim bu insanlara bir-bir cavab verməkdən də. Və başladım, yəni, bir video formatında paylaşmağa ki, yəni, hamınız görün bu ağılda olan insanlar, məndən əl çəkin də. Sizə, yəni, mən başa düşmürəm ki, yəni, indiyənəcə başa düşmürəm də, bu insanların bu dərdi, problemi nədir də? Çünki mən getdim ərə, getmədim, boşandım, uşağım oldu, bu insanlar mənim həyatımda heç bir rol oynamır. Gəlib mənim sabah nə uşağıma baxacaqlar, pulum olmayanda gəlib mənə pul verəcəklər ki, al uşağıma, get, nə bilim, pampers al, get özü, nə bilim, ayaqqabı al. Ümumiyyətcə də mənim həyatımda heç bir, yəni, nə xeyri var, iştirakı yoxdur, amma ağıl verməkdən nömrə birdilər. Və mən bu videoları belə başladım qoymağa. Gördüm ki, yəni, bu problem təkcə məndə deyil də, yəni, kommentlərdə oxuyuram ki, çox qızların bu problemi vardı ailədə, yəni, dost, tanış, mən tək deyiləm. Və bu stereotipləri mən gülməli janrda necə paylaşıram? Məsələn, qadınlara, kişilər tərəfindən deyilən şeyləri mən tam əksinə eləyirəm, yəni kişilərə eləyirəm. Təmsilən, deyirəm ki, bugün görüşə getmişdim, oğlan boşanmış idi, uşağı da var idi, sənin harava yaraşır görüşə gəlməsən. Yəni, birincisi, ailəvi qoruyub saxlaya bilmədin, ikincisi də, yəni, uşağın var da, sənin git uşağın üçün yaşa. Bu sözləri bizdə qadınlara görə deyirlər ki, sən boşanmışsan, sən, yəni, söhda heç kimə görüşmə, heç kimə ərə getmə, sənin uşağın var, asobinə qız uşağın varsa, qızın üçün yaşa, onu böyüt, sənin həyatın, şəxsi həyatın bitib. Yəni, mən bunlara deyirəm və görürəm komentlərdə 7.000, 8.000, 10.000 komentlər var. Yəni, çoxsa da mənə başa düşmür bunu. Çünki onu başa düşmək üçün IQ səviyyəsi lazımdır. O da ki, yəni, çox az bizim ölkədə var. Mən onu başa düşmür. Elə bir ki, mən doğrudan ciddi deyirəm və onlara toxunur. Yəni, mən zaravaç dediyim şey bunlara belə toxunursa, onda biz qadınlar nəyiniyək? Bəli. Yəni, doğrudan da o stereotipləri sındırmaq biraz çətin məsələdir, amma mən düşünürəm ki, yaxşı bir yola baş qoymuşsunuz. Demək, 00.30-dan Salam WhatsApp qrupundan məni təhqir edirlər. Bir şəxs o adamı cinayət məsuliyyətinə cəlb etmək olarmı? Burada mən vurgulayım ki, WhatsApp qrupundan yazırsınız, hörmətli izləyicilərimiz. Qrup deyəndə adətən bir neçə adam orada mövcud olur, iştirak edir, belə deyək. Sadiq, mən WhatsApp qrupdan təhqir olunur şəxs. Bu artıq məncə bir məsuliyyət yaradır. Bəli, cinayət məcəlləsini 148-ci maddəsində nəzərdə tutulur ki, kütləvi nümayiş etdirildiyi halda internet resursu ehtiyatlarında yayılan məlumatlar da məsuliyyətin yaranması üçün əsasdır. WhatsApp qrup əslində, belə deyək, məsuliyyətin yaranması üçün həmin məlumatı digər şəxsə, şəxslər qrupuna və ya ümumi şəkildə bir cəmiyyətə çatdırılmasıdır. WhatsApp qrupda artıq bir neçə nəfər iştirak etdiyi üçün hesab edirəm, artıq bu məlumat Daha doğrusu, qanunverici də hesab edir ki, bu məlumat artıq yayılmış məlumat hesab olunur və məsuliyyət yaradır. Bəli, yəni, yenə vurgulamaq istəyirəm, WhatsApp qrup dediyiniz, əgər bir neçə şəxsin iştirak edirsə, bəzən sadəcə WhatsApp yazışması olur, bu əlbəttə ki, o formatda sayılmır. Kütləvi nümayiş etdirildiyi halda qanunverici elə bir anlam verir o hissəyə. Bəli, yəni şahid olmalıdır. Bəli, iki və ya daha artıq şəxsin iştirakı artıq məsuliyyəti yaratmış olur. Demək, Aygül xanım, sizə də müraciət yazırlar ki, əgər siz özünüz təhqirə və böhtana məruz qalmışsınızsa, niyə indiyənə qədər heç bir zaman məhkəməyə müraciət eləməmişsiniz?
Birincisi, çünkü mənə ləzzət eləyir söylemek, yani... Təhkir olma. Təhkir olma mənə ləzzət eləyir. Çünkü, yenə deyirəm, birinci mən xoş deyildi, ama ikinci, indi mən oca girirəm o insanların bir profilinə baxıram, araşdırıram. O kadar, yani, baxıram, yani, başa düşürəm ki, bu insanlar necə də axmaq insanlardır da. Yani, elə söyüşlər yazırlar, elə pis şeylər yazırlar. Mən onları, yani, prosto girirəm içeriz Instagram, Facebook'un tapıram, girirəm, görürüm ki, Facebook'un nömrəsində yazıb, zəng vururam onlara, biraz da məzələnirəm. Hmm. Yani, bu qədər de, heç olmasa söyüş yazırsan, pis şey yazırsan, fake profildən yaz da. Bir də ki, mən onu gedim məhkəməyə, nəsə polisə gedim, o uzun bir prosesdə. Mən sadəcə onların şəklini paylaşıram, tapıram onların şəklini, adını, familiyasını, deyirəm ki, qoy bunların qohumları bilsin ki, ya da ki, cavan olan olanda deyirəm ki, bir baxın bunun sifətinə, adı falan kəsdi. Birdən sizə yazıb eləsə, elçi gəlsə qapınıza, bilin ki, bu kimdir. Yəni, bunun düşüncələri budur. Maraqlı bir yanaşmadır məncə. Bu da artıq ictimai qınaq deyək də. Maraqlı yanaşmadır, maraqlı müdafiə üsulu seçibdir. Bəli, amma mən etiraf edirəm. Amma işləyir. İctimai qınaq həqiqətən də formalaşdırır. Yəni, sırada yazırlar ki, xahiş edirəm, silin. Ya da bir də görürsən ki, qızı yazır o kişinin, yoldaşı yazır ki, xahiş edirəm, onun silini çəkin. Deyirəm ki, sən yoldaşsan da, qızsan, nə bilim, anasısan. Yavar yaxır eləyir ki, xahiş edir, mənim polisə pulum yoxdur. Nə bilim, mənim pulum yoxdur vəkilə verməyə, sildi onu. Deyirəm, bəs yaxşı, bu boyda sözcülər yazmışsan. Yəni, pis şey yox, bir dənə, iki dənə söz yoxdur. Yəni, orada bir dastan yazıb ki, səni tutsam, belə eləyərəm, elə eləyərəm. Bir, yəni, bu təkcə təhqir deyil, bu elə bir ki, yəni, hədə qorxu kimi bir şey, şantaj kimi, ya da yəni, səni, hədə, yəni, mənim həyatıma bir zərər gələ bilər kimi bir şey kimi hiss eləyirəm də mən. Və ona baxmayaraq, yəni, deyir ki, xahiş eləyirəm, olurlar, yəni, quzu balası. Hmm. Ona görə də davam bunları biabr eləmək. Amma həqiqətən də o şantaj da artıq cinayət. Məsələ burasındadır ki, bir balaca bu sahədə belə deyək, qanunvericilikdə boşluq mu deyək, yoxsa 147 və 148-ci maddələri cinayət məcəlləsinin, böhtan və təhqir maddələri. Bunlar xüsusi icraat qaydasında başlanan cinayət işlərdir. Bu nə deməkdir? Yəni, zərər çəkmiş, kim ki təhqirə məruz qalır, böhtana məruz qalır, mütləq ərizə verməlidir ki, hüquq mühafizə orqanları bu işlərlə bağlı cinayət təqibinə başlasın. Belə bir ərizə yoxdursa, yalnız o halda hüquq mühafizə orqanları öz təşəbbüsü ilə, yəni buna xüsusi, ictimai xüsusi ittiham qaydası deyirlər də, öz təşəbbüsü ilə cinayət təqibinə başlaya bilir ki, buradakı yayılan məlumatlar cəmiyyətə, mənəviyyata, əxlaqa ciddi şəkildə təhlükə, təhdid yaratmış olsun və ya köməksiz bir qrupun üzvlərinə qarşı yönəlmiş olsun. Və artıq o qədər geniş vüsət alıb ki, hüquq mühafizə orqanları öz təşəbbüsü ilə bu işlərə başlasalar, belə deyək də, gərək bütün işlərin kənara qoysunlar, yalnız şərəf ləyaqəti müdafiəsi ilə bağlı işlərə baxsınlar. Problem də ondadır ki, vətəndaşlarımız da bu sahədə pasivdirlər. Çoxu məlumatsızdır ki, o ifadəyə görə əslində ciddi bir şəkildə şəxs cəzalana bilər. Çox adam məlumatsızdır, fikirləşir ki, sosial şəbəkədir, dedi, getdi. Amma sosial şəbəkə digər bütün kütləvi informasiya vasitələrinə bərabər tutulur və eyni dərəcədə məsuliyyət yaradan bir platformadır, fərqi yoxdur. Hətta mən dedim, bayaq statistikaya baxdım, 62% dünyanın çox böyük bir təsir qüvvəsinə indi malikdir. Hətta idarə etmənin 4-cü qolu da sayır sosial media. Düşünürəm ki, bu həqiqətən də çox ciddi bir artıq bir instrumentə çevrilibdir idarə etmədə. 31.00 yazır. Xanım yazır ki, mən çox məşhur bir insanam, adımı yazmaq istəmirəm. Tez-tez ekranlarda oluram. Instagram şəkillərimi yerləşdirirəm. Şəkilin altına hər cür böhtanlar və ağzına gələni yazırlar. Lazımı orqanlara müraciət edəndə deyirlər ki, hal-hazırda söz azadlığıdır. Zəhmət olmasa deyin, bəs bizlər böhtanda və ya pis sözlərə, biz böhtandan və pis sözlərdən necə qorunmalıyıq ifadəsi yazır. Mən bunu yenə deyim ki, bir vəkil ol, söz azadlığı əlbəttə ayrı bir məsələdir. Tənqidi fikir də söylənilə bilər, amma təhqir tamamilə başqa bir məsələdir. Xanım Instagramdakı şəkillərini paylaşır və altdan aldığı təhqir və böhtana görə deyir ki, mən necə qorunmalıyam? Bəli, söz azadlığı var. Bu da həm konstitusion hüquqdur, həm Avropa İnsan Hüquqları Konvensiyası ilə təsbit olunmuş bir hüquqdur. Bugün söz azadlığına o qədər geniş önəm verilir ki, yəni demokratiyanın əsaslarından biri hesab olunur, fikir pluralizmi falan bu çox mütləqdir deyirlər, çox vacibdir, demokratik cəmiyyətlərdə çox vacibdir. Amma konvensiyanın özündə də, konstitusiyanın özündə də söz azadlığı
mütləq hüquq kimi nəzərdə tutulmur. Nisbi hüquqdur, yəni məhdudlaşdırıla bilən hüquqdur. Hansı hallarda cəmiyyətə, mənəviyyata, əxlaqa, digər şəxslərin hüquq və azadlıqlarına təhdid, təhlükə yaradacağı halda o hüquq məhdudlaşa bilər. Yəni, konstitusiyada nəzərdə tutulub ki, heç bir hüquqdan sui-istifadəyə yol verilmir. Sənin söz azadlığın digərlərin hüquq və azadlığının başladığı yerdə bitir. Yəni, digərlərin şərəf, nüfuz, ləyaqət, müdafiə hüququnun başladığı yerdə sənin söz azadlığın bitir. Yenə qayıdırıq o məsələyə, ifadə tərzinə qayıdırıq. Bəli, kimsə tənqid edə bilərik, kiməsə tənqidi fikirlər söyləyə bilərik. Amma hansı formada bunu ifadə etmişik? Niyyətimiz nə olub? Ona artıq, belə deyək, məhkəmə qərar verir ki, sənin burada aşmısanmı o həddi, yoxsa aşmamısan. Və digər bir məsələ də var. Dövlət orqanları vəzifəli şəxsləri əslində ictimai tənqidə daha açıq olmalıdırlar. Yəni, onlar bu vəzifəyə qəbul olunanda, onlar qəbul edirlər ki, onların həm iş həyatları, həm şəxsi həyatları artıq, belə deyək, o ictimai müzakirələrə açıq olur. Bir qədər daha tolerant olmalıdırlar bu cür tənqidlərə və s. Amma həddi aşırsa artıq, o halda məsuliyyət yaranır. Bir dənə xanım izləyicimiz yazıb, xanım dedi, düşünürəm, nömrəsi 2793, çox maraqlı bir məsələyə toxunub, yazır ki, salam, ümumiyyətlə hesab eləyirəm ki, Aygül xanım feminist baxışlı bir insandır. Əslində, o ayrı seçkiliyə əsaslanaraq çox rahatlıqla məhkəmədə iddia qaldıra bilər. Düşünürəm, bunu yazan elə hüquqşünas xanımdır, çünki ifadələr daha çox hüquqi terminlərlə əsaslanır. Aygül xanım, mən bilirəm ki, siz feminist deyilsiniz. Yəni, sadəcə bu partnyorluq və bərabərli hüququnu dəstəkləməyə çalışırsınız. Amma izləyicimiz elə bilir, istəyərdim ki, bu barədə özünüz fikir söyləyəsiniz. Deməzdim ki, mən feminist deyiləm. Çünki, yəni, ümumiyyətlə, dünyada hal-hazırda, çünki radikal feministlər çoxdur deyə, əsasən Amerikanın özündə, biraz insanlarda feminizm pişmiş kimi formalaşıb. Çünki mənə hətta bir şey yazanda məsələn, tənqid edirlər də. Güya mənə yazar ki, məsələn, kimdir? Yəni, biz, bax, əgər biz burada oturmuşuq, şalvar giymişik əynimizə, siz vəkilsiniz, mən də blogerəm, yəni biz söz azadlığımız var, saçlarımızı açıq göstərə biliriksə, maşın sürə biliriksə, işləyə biliriksə, pul qazana biliriksə, adımıza ev ala biliriksə, bank kartı aça biliriksə, bu, yəni bizdən əvvəl feminist, yəni feminizmə görə hətta yəni, çıxıb körlərdə öz haqlarını tələb eləyən, hətta yəni, həyatını yəni, qurban verən insan, qadınlara görədir. Yəni, hətta sizin sözünüzü kəsim, dünən biznes anonsunun altında bir izləyicimiz də mənə yazmışdı ki, Aygül xanım gəlir kimin verilişinə, elə aparıcı özü də makyajda və saçı açıqdır. Mənə çox qəribə gəldi bu post ki, yəni bizdə, məncə televiziyada hər kəs saçı açıqdır, yəni bağlı bir məsələ yoxdur. Sizin fikrinizə qatılıram yəni o barədə, belə bir fikirlər yazılır, yəni, baş açıq. Bizdə nə qədər məsələ insan var ki, imin nabud dini istifadə edərək, Yəni, bir baxın da Əfqanistana baxın, İrana baxın, 70-ci illərdən əvvəl olan həyata baxın. Təkcə orada söhbət deyil, qadınlar siqaret çəkirdi, içki içirdi, mini yubkalarda gəzirdi. Orada yəni, təhsildən, ümumiyyətlə, dünya görüşündən də. Yəni, bir ölkə mənə göstərin ki, hansı ki qadını yəni, ikinci sorda insan kimi baxır, onun bütün hüquqlarını əlindən alıb və o ölkə yəni, qabağa gedib. Belə şey yoxdur da. Çoxsu bizə deyir ki, Dubai, şeydə, Birləşmiş Ərəb Emiratlar. Amma yəni, mən orada olmuşam. Orada yəni, sən istəyirsin yarı çıxpaq vəziyyətdə gəl, sənə heç kimi işin demir. O, müsəlman ölkəsi deyil. Sadəcə olaraq orada müsəlmanlar yaşayır və İslam bir din, yəni müsəlman ölkəsi deyil. Müsəlman ölkəsi Əfqanistandır, Suriyadır, sonra İrandır. Yəni, sən özün o ölkələrdə yaşamaq istəyərsən, yox. Çünki sən özün yəni, kişilərdən söhbət gedir, bunu yazan kişilərdən söhbət gedir. Çox üzr istəyirəm, Aygül xanım. Fikirlərimizi davam eləyək. Qısa bir reklam fasiləmiz var. Heç bir yerə ayrılmırıq. Studiyamıza davam eləyəcəyik. Qısa reklam fasiləmiz bitdi. Artıq yenə studiyadayıq və reklama ayrılmamışdan öncə Aygül xanım fikrini söyləyirdi. Buyurun, Aygül xanım. Onu deyirdim ki, bəs bir şey olan kimi deyirlər ki, biz müsəlman ölkəsi. Birincisi, biz müsəlman ölkəsi deyilik. Yəni, bizdə svetska qustarsvada, yəni din ayrıdır. İslam ölkələri İrandır, Əfqanistandır, Suriyadır. Orada da yəni, həyat
bilinir də necədir. Hı-hı. Və mənə tez-tez yazılar ki, sən əgər bəyənmirsənsə bizim ölkəni, bizim yəni mentaliteti, get Avropada yaşa. Hı-hı. Mən niyə getməliyəm? Sən əgər bəyənmirsənsə bizim ölkəni, get İranda, Əfqanistanda, Suriyada yaşa. Amma sən əlbəttə getmərsən, yəni söhbət kişilərdən gedir də. Çünki bunlar imin istəyir ki, özləri içkişsinlər, yəni nə ürəkləri istəyir yaşasınlar evlənməkdən əvvəl. Bu imin müsəlman hüququ, İslamda olan şeylər ancaq qadınlara aid olsun. Okey. Bizim studiyamızda bir zəngimiz var izləyicimiz tərəfindən. Qəbul eləyək. Alo. Alo. Salam. Salam. Buyurun. Özünüzü təqdim eləyin zəhmət olmasa. Firəngiz xanım da sənə Buyurun, buyurun. Mənim uşağım var. Buyurun. Amma. Buyurun. Mən girirlə mənim Instagramıma. Bəli. Mənim adımla. Bəli. Şəkillərimi paylayırlar. Bəli. Mən onları bəlkə bir yer edə bilərəm, yox. Çox sağ olun, Firəngiz xanım, zənginizə görə. Aqil xanım, bu sual niyə siz istəyir, nədir belə? Dedi ki, hüquqşünasız yəqin ona görə. Bilməyəm, sizin praktikanızda olubmu belə şeylər ki, İnstagramda, sosial mediada nədir, İnstagramda şəkillərimi paylaşıb təhqir eləyirlər mənim. Əslində, Aqil xanım bu formada bu hallara məruz qalıb. Mən amma deyirəm ki, Sadiq müəllim, siz cavablandırın, çünki Aqil xanım profili deyil bu. Burada klon saxta profildən söhbət gedir. Klonlaşdırılır. Ya Cinayət Məcəlləsinin 148.1 maddəsi var. Bu, sonradan Cinayət Məcəlləsinə əlavə olunubdur. Biri var, şəxsiyyəti bəlli olan, yəni istifadəçi adı və s. bəlli olan bir belə deyək, profil tərəfindən bu məsələlər həll olunur. Burada deyəsən, xanımın profilinə daxil olub, orada hansısa şəkillərin paylaşılmasından gedir. Əslində, 148.1 maddəsində dispozisiyada bu halda nəzərdə tutulub. Başqasına məxsus profildən, onun məlumatı olmadan və ya onun razılığı olmadan, iradəsi ziddinə olaraq istifadə olunması və orada həmin məlumatların yayılması bu özü belə deyək, daha ağırlaşdırıcı hal kimi cinayət məcəlləsinə əlavə olunub və onun sanksiyası digərlərinə münasibətdə daha ağırdır. Bir ilə qədər belə azadlıqdan məhrum etmə ən ağır isə də məhrum etmə cəzasına məruz qala bilər şəxs. Bir sual yazıb xanım, demək, salam, mənə maraqlıdır ki, Aygül xanım ümumiyyətlə öz peşəsi üzrə heç olmasa bir gündə olsa işləyibdim. Deyirəm də izləyicilərimizə çox qəribə bir his yaradıb ki, sizin hüquqşünas olduğunuz. Buyur, Aygül xanım. Bir gündə olsun. 5 il işləmişəm öz ixtisasıma uyğun, hüquqşünas kimi. 5 il, gördüyünüz kimi. Ona görə də siz ictimai qınağı tərcih edirsiniz, hə? Belə başa düşdük. Deyək, bir izləyicimiz yazıb, salam, yoldaşımdan ayrılmışam. Bütün qohumlarıma zəng edir, mənə əsasız olaraq əxlaqsız olduğumu deyir. Güya mən maşınlarda konkret ad da çəkir, onunla gəzirəm. Güya onun əlindən sübutlar var, şəkillər var, halbuki belə bir şey heç vaxt olmayıbdır. Çox vaxt tez-tez WhatsApp-dan da bu şeyləri, zəngləri paylaşır. Polisə şikayət çox etmişəm. Yanımda neçə dəfə zəng edib, özünü tapışırır. Da artıq bilmədim nədir. Yəqin ki, xanımın keçmiş həyat yoldaşına hədə qorxu alır və onun haqqında təhqirnamə, mesajlar yazır öz qohumlarına. Bunun məsuliyyəti varmı deyə soruşur. Bəyək qeyd etdiyi o müəyyən edilməli üç məsələdən biri həmin məlumatın yayılması məsələsidir. Məsələ burasındadır ki, iddiaçı tərəf və ya xüsusi ittihamçı o sübut etməlidir ki, həmin məlumatlar həqiqətən yayılıb. Burada konkret şahidlər olmalıdır. Müəyyən şəxslər dairəsi olmalıdır ki, onlar gəlsin, həqiqətən təsdiq etsin. Və ya sosial şəbəkə, WhatsApp qrup və ya WhatsApp yazışmalarla bu məsələ həqiqətən təsdiq olunursa ki, həmin şəxs yoldaşı barəsində bu cür böhtan xarakterli məlumatları yayır. Artıq bu hissədə sübut olunmuş oldu məsələ. Məhkəmə keçir ikinci məsələyə. Həqiqətə uyğundur, yoxsa uyğun deyil. Əgər həqiqətə uyğun olduğunu da artıq sübut etmək, keçir cavabdeyin üzərinə. Öhdəlik. O öhdəlik, keçir cavabdeyin o sübut etmək yükü. Orada da əgər sübut olunmasa, artıq məsələ belə deyək, həll olunmuş olur və məhkəmə məsuliyyəti gəlir. Bəli, məsuliyyəti. Studiyamıza zəng var, izləyicimiz tərəfindən zəngi qəbul eləyək. Alo. Alo. Salam, özünüzü təqdim eləyin, canlı efirdəsiniz. Salam, xanım. Mənim adım Teymurdur. Deməli, mənim oğlum 13 yaşı var, az yaşlıdır. Bəli. Bir tanınmış şəxsi
profiline girib onu təhqir edir. İndi həmin şəxsə şikayət edir, bizi biraz təhqir edir. Mən indi nə edə bilərəm? Mən zəng elədim, danışdım onunla ki, bəs az yaxşı da bilmir. Amma yenə də o öz fikrindən daşınmır. Çox sağ olun, Seymin müəllim, çox sağ olun izlədiyinizə görə. Əslində, bu sual çox vaxtı məni də narahat edir. Az yaşlılar da gəlinə etiraf edir ki, bugün sosial mediada aktivdirlər və bunların məsuliyyəti bilirik ki... Bilirsiniz, bayaq qeyd etdiyimiz kimi, cəzasızlıq mühiti yaranıb sanki bu sferada. Bəli. O qədər təhqir görür, o qədər başqalarına təhqir görür və onun cəzalandırılması ilə bağlı bir nəticələr yayılmır. Bizim gördüyümüz ancaq təhqirin yayılmasıdır. Amma onun hansı hissəsi cəzaya məruz qalıbdır, məsuliyyətə məruz qalıb, onunla bağlı biz mediyadan, sosial şəbəkələrdən heç nə görmürük. Bəli. Var, amma bu kifayət belə deyək, həddə deyil ki, insanları çəkindirsin bu təhqirdən fəsay. Və uşaq da gözünü açır, girir sosial şəbəkələrdə, bunu görür ki, təhqir var, cəzası yoxdur. Böhtan var, cəzası yoxdur və hesab edir ki, adi bir haldır, cəmiyyətdə çox adiləşib və uşaq da buna yol verir. Məsələ burasındadır ki, 13 yaşdan bu əməl üçün məsuliyyət yaranmır. Bəli. Cinayət qaydasında desək, xüsusi ittiham qaydasında desək, məsuliyyətə cəlb etməyə imkan verən yaş həddi deyil 13 yaş bu cinayətlər üzrə. Mülki qaydada müraciət eləsə məhkəməyə, 14 yaşına çatmayan, 7 yaşına çatmayan uşağın vurduğu ziyana görə valideynlərin məsuliyyəti var mı? Bəli, var. Mülki qaydada hansısa məsuliyyət tədbirləri ola bilər. Yəni, kompensasiya tələb oluna bilər də? Kompensasiya tələb oluna bilər, amma belə deyək də, bir problem ondadır ki, sübut etməlidir ki, valideynin uşağın bu əməlləri ilə bağlı məlumatı var və çəkindirməyib yönə, daşındırmayıb bu məsələdən. Mülki məsuliyyətdə də belə bir məsələlər də var. Biraz o hissədə gəlizdir məsələ. Mübahisəli qalır yəni. Bəli, mübahisəli. Bir maraqlı sual gəlibdir. Belə başa düşürəm, QHT tərəfindən yazılıbdır. Qeyri-hökumət təşkilatı deyirik. Xanım yazır ki, mən qeyri-hökumət təşkilatı nümayəndəsiyəm. Qadınların hüquqlarına dair çox aktivik. Mənə maraqlıdır ki, bizim bloger xanım ümumiyyətlə hər hansısa bir QHT-nin fəaliyyətində iştirak eləyirmi? Yox, yeni mövzumuzdan biraz uzaq mı? Yox, eləmirsiniz. Yeni iş yeri. Yox. Eləmirsiniz. Heç bir qadın hüquqlarında QHT-lərdə iştirak eləmirsiniz. Amma istəyərsinizmi? Çağırsalar gedərəm. Təklif açıq. Yəni, izləyicimiz xanım QHT-dir. Gördüyünüz kimi, Aygül xanıma təklif gəlsə, etiraz eləmir qadın hüquqlarında aktiv olmağa. Düşünürəm ki, elə rolikləriniz də kifayət qədər böyük dəstəkdir insanların fikirlərini formalaşdırmaqda. Demək, bir dənə də sualımız gəlibdir. Mənim 43 yaşım var, 21 illik nikahıma son vermişəm, amma daimi mənə hədə qorxu gəlir keçmiş həyat yoldaşım. Hətta uşağımın məktəb qrupunda mövcud ola-ola o nömrəyə mənim ünvanıma təhqir mesajları yazır. Bu barədə alimenti tutan icra məmuruna fikir söyləmişəm. Osa mənə deyir ki, bu sübut deyil, çünki siz bu sübut deyil. Fikrini belə yazıbdır. Mən buna dair hansısa tədbir görə bilərməyim. Yəni, həqiqətən mən fikirləşirəm ki, bunun qanunu tərəfini kənara qoysaq, bu mənəvi tərəfdən bir çox pis bir hərəkətdir. Həm uşağının valideyn olaraq atasız, anasız, hətta o qrupda ki, sizin uşağınızın öz qrup yoldaşları iştirak edir. Bu işin mənəvi tərəfidir, həqiqətən də çox acınacaqlı bir şeydir məncə. Sadiq müəllim, bunun qanun tərəfində deyək ki, bəy anlasın ki, bu həqiqətən də məsuliyyətdir yəni. Biz bilmirik də bəyin. Çox üzr istəyirəm, Sadiq müəllim. Bu suala ara verək, studiyamızda zəng var, bunu qəbul edək, sonra bunu cavablandıraq. İzləyicimiz deyəsən zəng elibdir. Alo, buyurun. Alo, salam, Müsaadə xanım. Salam, buyurun, özünüzü təqdim eləyin. Mən Əli müəllimim. Buyurun. Deməli, bizdə iş yoldaşımı xaricdən zəng edirlər hər gün, ağızlarına görə. Aha. Mən bilmək istəyirdim ki, xaricdən gələn zəngləri tapmaq olur mu? Bu para müraciət edir ki, bunu tapsınlar. Çox sağ olun. Qanuni ölçü götürmək olur bu barədə. Onu öyrənmək istəyirdim mən sizə.
Çox sağ olun, minnətdaram zənginizə görə, əmvermem. Həqiqətən bu sual da platformamıza gəlir, yəni xaricdən olan təhqirlərlə əlaqəli. Hətta bir xanım WhatsApp nömrəmizə yazmışdı ki, Lənkəranlı idi, səhv eləmirəmsə, oradan yazmışlar ki, qızımı Rusiyadan təhqir eləyən bir şəxs, hətta bilirik kimdir, deyir, müəyyən etmişik, amma subuta yetirə bilmirik. Bu xaricdən gələn məsələlər, Sadiq müəyyən, bunu müəyyən etmək olurmu? Etmək olarsa, necə məsuliyyəti cəlb eləmək olur? Var mı bu bir mexanizm? Biraz texnoloji gəlişim tələb edir də bu zəngləri müəyyən etmək, onun sahibini, telefon nömrələrinin sahibini və s. Daxili İşlər Nazirliyində kibir cinayətkarlığa qarşı mübarizə baş idarəsi yaradılıb, bildiyiniz kimi artıq bir ildir fəaliyyətə başlayıb. Polisə müraciət etsə, hansısa texniki vasitələrlə bunu müəyyən etmək olar. Sadəcə Rusiyada bu əmələ görə belə deyək, hansısa cinayət təqibinin başladılması, yəni bizim hüquq mühafizə orqanının tapşırığı ilə, sifarişi ilə orada hansısa bir düzdür, aramızda hüquqi yardımla bağlı müqavilə var. Cinayət işləri üzrə hüquqi yardım haqqında müqaviləmiz iki tərəfli və konvensiyaya qoşulmuşuq. Amma realdırmı Azərbaycan hüquq mühafizə orqanı, polis hansısa elə bir zənglə bağlı sifariş verir və xaricdə, Rusiyada hansısa bir araşdırma aparılır. Bu, biraz işin praktiki tərəfidir. Amma, belə deyək, hüquqi həlli var. Müraciət eləyir polisə, hətta elə birbaşa həmin baş idarəyə müraciət eləyə bilər, hansısa bir araşdırma başlaya bilər. Gördüyünüz kimi, yəni bu iş perspektifli sayıla bilər. Demək, bir sualımız var. Əvvəlki sual qaldı. Aygül xanıma. Aygül xanım, sual. Siz özünüz necə? Bundan əvvəlki sual qaldı. O, 13 yaşlı uşaq qrupunda. Biz bilmirik, atanın yaydığı məlumat nədən ibarətdir. Baxın, əgər ananın şərəf ləyaqətinə toxunan hansı məlumatları yayırsa, dəqiqləşdirək. Baxın, ananın iki prosedur üzrə müraciət edib işinə baxılmasını tələb etmək hüququ var. Birincisi, xüsusi ittiham qaydasında cinayət belə deyək, təqib üçündür. Yəni, biz istəyirik ki, şəxs barəsində cinayət işi açılsın və cinayət qaydasında cəzalandırılsın. Bəli. Ya da biz istəyirik ki, şəxsə cinayət istəmirik, məhkəmələrdə də bugün xüsusi ittiham üzrə, yəni bu cür işlərə baxılması, təcrübəsi çox zəifdir. Məhkəmələrdə bugün formalaşan praktika odur ki, əksəriyyət işləri icraata hətta qəbul etmirlər. Cinayət ittihamı qaydasında. Ən rahatı mülki qaydadadır. Məhkəməyə müraciət eləyir, iddia ərizəsi ilə məhkəməyə müraciət edir və mülki qaydada ata gəlib məlumatların həqiqətə uyğun olmadığını, həqiqətə uyğun olduğunu sübut edə bilməsə, məsuliyyətə məruz qalacaq. Yəni, birbaşa məhkəməyə müraciət edə bilər. Hüquq mühafizə orqanları bəzən bu işdə, belə deyək də, səlahiyyətsizdir deyə, sadəcə şəxsə bizim səlahiyyət dairəmizdə olmadığını bildirirlər və şəxs də hesab edir ki, artıq bundan bağlı bütün imkanları tükəndi. Amma məhkəmə açıqdır, istənilən şəxs iddia ərizəsi ilə məhkəmə müraciət edib, mülki qaydada bu işinə baxdıra bilər. Ümbər basın tələb eləyir, studiyamıza zəngimiz var. Alo. Salam. Salam, özünüzü təqdim edin. Efirə qoşulmaq istəyirdi, efirə. Xanım, salam, siz artıq canlı efirdəsiniz, buyurun, eşidirik sizi. Efirdəyik. Bəli, bəli, efirdəsiniz. Xanım, elə bu ki, bizi tanımadığımız elə bu ki, şəxs tərəfdən səs gəlir, təhkür və həm hədə, həm təhkür orada ölmə hədələmə də vardır. Bunları bilmək istəyirik ki, yəni bunu elə bu ki, aydınlaşsalar, bu mənə qədər elə bir iş cəza dərmə düşür. Çox sağ olun, minnətdaram zənginizə görə. Artıq belə başa düşdüm ki, maddənin sanksiyasını soruşurlar ki, nə qədər cəza gözləyir. Böyük ehtimal ki, izləyicimizdə də bir problem var bundan əlaqəli. Məsuliyyəti soruşurlar, Sadiq müəllim. Baxın, orada iki məsələ var. Təhqir və hədə var. Hədə var, bəli, hədə də var. Bu hədə bir mənalı artıq cinayət məsuliyyətidir. Və, amma reallığından da söhbət gedəcək orada. Nə dərəcədə realdır o hədə. Təhqirdirsə, baxın, təkcə şəxsin özü ilə bu cür tək telefon danışığı, yəni şəxsin, belə deyək, xəttin o başında xanımdır, bu başında isə həmin şəxsdir. Bu bir qədər
məsuliyyət yaratmaq üçün sanki kifayət etmir. Çünki digər şəxsə, şəxslər qrupuna, qeyri-müəyyən qrupa yayılmır bu məsələ. Sadəcə iki nəfərin arasında? Sadəcə iki nəfər arasında olduğu üçün burada polis işin digər tərəfinə, hüquq mühafizə orqanları digər məsələ ilə bağlı məsuliyyətə daha çox odaqlanacaqlar, belə deyək, düşünə demiş. Burada hədə varmı, hədə nə dərəcədədir və niyyət nədir? Bu, xırda xuliqanlıqdırmı? Baxın, cinayət olmaya bilər, amma inzibati məsuliyyət yarada bilər. Bu, sanki xırda xuliqanlıq kimi ola bilər. Bir daha qeyd edirəm, həmin məlumatın nədən ibarət olması, həmin o ifadələrin nədən ibarət olmasından asılı olaraq bu və ya digər cinayət məsuliyyəti yarada bilər. Amma mən izləyicilərimizin diqqətinə çatdırmaq istəyirəm ki, inzibati məsuliyyət deyəndə düşünün ki, sadəcə cinayət məsuliyyətində həbs var. Azərbaycanda da inzibati məsuliyyət yaradırsa, onunla da əlaqəli həbs var. Hətta 2023-də onun müddətini artırdılar, artıq 3 ay elədilər inzibati həbsi. Demək, Aygün xanım, sizə bir sual verirlər. İzləyicilərimiz yazır ki, səmimi cavab verin, Aygül xanım. Heç saxta profil istifadə etmişsinizmi? Hə, saxta profilim var mənim. İndi də var. Amma heç kimi sevmirəm. Sadəcə izləyirsiniz onu? Hə, burası da izləyirəm. Mənim blok eləyən insanların profilinə girib baxıram, görür necə yaşayırlar. Gördüyünüz kimi çox səmimi cavab verdi Aygül xanım ki, saxta profili var. Bir zəngimiz var studiya, onu da qəbul eləyə izləyicimiz tərəfindən. Alo, buyurun. Alo, salam, Zərif xanım. Salam, özünüzü təqdim eləyin, canlı efirdəsiniz. Mən istəyəcəm xanımə. Buyurun. Bakıdan maraq edirəm sizi. Bir sualım olacaqdır sizə. Mənim şəklimi bəcərləşdim. Paylaşıblar Instagramda və digər sosial şəbəkələrdə. Bunun cərməsi var. Məsuliyyət düşünməm onu. Onu demək istəyir. Çox sağ olun, İskəndər müəllim. Minnətdaram sualınıza görə. Hər kəs məsuliyyəti soruşur. Demək ki, bir çox adamlar bu işləri görürlər deyə məsuliyyəti də bəri başdan bilmək istəyirlər. Cərməsi varmı? Gəlin, birinci ondan başlayaq ki, fikri, hansısa fikrin ifadəsi təkcə sözlərlə deyil, şəkillərlə ola bilər, hansısa müxtəlif belə deyək də, ifadə formaları ilə ola bilər, video ilə ola bilər və s. ola bilər. Bəli, şəxsin şəklinin eybəcərləşdirilməsi bu, belə deyək, təhqirə də bənziyə bilər. Baxır, şəkil hansı formada eybəcərləşdirir. Bir daha qeydirəm. Burada əslində xüsusi bilik tələb edən bəlkə də mütəxəssisin, ekspertin rəyini almaqla məhkəmə bu məsələyə qiymət verə bilər. Bu, həm cinayət qaydasında təhqirə bərabər ola bilər, xüsusi ittiham üçün əsas ola bilər. Əgər ona gətirib çıxarmırsa, o həddə deyilsə, şəxs mülki qaydada iddia qaldırıb, bəli, bunu yayan şəxslərin məsuliyyətə cəlb olunmasına nail ola bilər. Fərqi yoxdur sözlərlə hansısa bir təhqir olsun, olmasın. Şəklin özünün o eybəcərləşdirmə dərəcəsindən, formasından asılı olaraq burada məsuliyyət yarana bilər. Demək, bir maraqlı sual gəlib, əslində mən düşünürəm ki, doğrudan da bu aktual bir məsələdir, özüm də anayam. Deyir ki, niyə siz hal-hazırda internetdə olan bullying məsələsini heç səsləndirmirsiniz? Məktəblərdə bu baş alıb gedir, öz az yaşlı evladım da buna məruz qalır və heç bir tədbir görülmür, müəllimlər və təhsil nazirliyi buna dair heç bir fikir söyləmir. Mən bir şey deyim, ümumiyyətlə, məktəblərdə canlı telefonlardan çəkilişlər olur. Artıq bunu bir neçə dənə keysimdə də görmüşəm. Bir uşaq, o biri uşağı dalaşan ərəfədə sinif yoldaşları belə çəkirlər bunu və sonra bunu başlayırlar lağa qoyaraq paylaşmağa. Öz subyektiv yanaşmamı deyim, əlbəttə ki, bununla mübarizə ancaq bir mənalı ola bilər ki, ümumiyyətlə telefonlara, bu belə deyək, sensor və ağlı telefonlar deyilə, bunların aparılması qadağan olmalıdır mənim fikrimcə. Hətta bu yaxında oxudum ki, hansısa bir ölkə elə bundan əlaqəli qadağa çıxartdı ki, məktəblərdə bu telefonlar qadağadılar. Öz evladımın oxuduğu məktəbi deyə bilərəm ki, orada daxildə belə böyük bir qab yerləşdiriblər, hər kəsdən telefonu təhvil alırlar, sonra məktəbdən çıxanda uşaqlara telefonu belə təhvil verirlər. Təhsil naziri və qanun mən biləm bunu heç bir formada hələ də ki, belə deyək, nəzarət eləmir, amma bullying aktual məsələdir və həqiqətən də var. Aygün xanım, özünüz bullyingə məruz qalmışsınızmı? Həmişə. Hər gün. Hər gün və həmişə. Gördüyünüz kimi ki, az yaşlılar da deyil, böyüklər də bunlar. Məktəbdə də, internetdə də, həyatda da,
evdə də. Buna məruz qalanlara nə məsləhət bilərsiniz? Yəni, mən biləm ki, qanun cəhətdən əfsuslar olsun dediyim kimi heç bir tədbir görmək olmur. Bir dənə istisna var. Əgər bullyinga məruz qalan şəxs belə deyə, özünə qəst eləyərsə, bu artıq cinayət məsuliyyəti yaradır. Yəni. Uşaqdırsa, mən ona necə məsləhət verim də. Yəni, uşaq olanda hər şeyi sən başqa cür qarşılayırsan. Yəni, mən siz deyən kimi də, məncə bir Amerikan kinolarında olurdu, hər şagirdin öz şkafçik olurdu, eşlərini falan qoyurdu. Gələn kimi qoysunlar, məcbur olsun, iPad olsun, yəni zəng kamera olmasın da, kamerasız Bəli. Ancaq telefonlar olsun, Bəli. Əllərində zəng vurmaq üçün, ya da ki, nə bilim, cavab vermək üçün, SMS göndərmək üçün. Çünki bunun yəni, axırı yoxdur da, hər uşağın əlində telefon varsa, bir-birlərini işkəncə verib, yəni çəkə bilərlər. Bəli, bəli, Kimsə, məsələn, yəni o, məncə, axırı yaxşı deyil onun. Yəni, bəli, mən də elə hesab edirəm ki, bunu artıq təhsil ocaqları, deyən məktəblər, universitetlər bir qayda olaraq, daxili qayda yaradıb. Ən azından bunun tədbirini belə görməkdə fayda var. Amma yenə vurguluyuram ki, əgər bullyingin qurbanları hər hansı bir belə deyək, daha pis nəticələrlə özlərinə zərər yetirməyə cəhd edirlərsə, artıq bu cinayət məsuliyyəti yaradır o bullyingi eləyən insanlar üçün. Hətta məktəb rəhbərləri də belə deyək, bundan əlaqəli ciddi problemlər yaşaya bilirlər. Bir sualımız da var izləyicimiz tərəfindən. Xanım sual verir ki, öz keçmiş həyat yoldaşımdan aliment davası açdığıma görə daim təhqirlərə məruz qalıram. Bilmirəm bununla necə məruz, bununla bilmirəm necə mübarizə apara bilərəm. Sadıq mənim, bir dəqiqəmiz qalıb, qısa buna cavab verək. Yenə də aliment davası açdığına görə təhqirə məruz qalıbdır. Bir daha qeyd edirəm. Xanım, dəqiqləşdirsin, əgər bu təhqir edici ifadələr hansısa şəbəkədə, hansısa kütləvi informasiya vasitələrində, hansısa mediada fərqi yoxdur, yayılırsa, hansısa şəxslər qrupuna yayılırsa, buna bağlı şahidləri varsa, o şahidlər məhkəmədə də bu halı təsdiq edə biləcəklərsə, buyursun, bundan bağlı məhkəməyə iddia ərizəsi ilə müraciət etsin. Yəni, xanıma... Məhkəmədə bu işin perspektivi var. Bir dəqiqəmiz qaldığını nəzərə alaraq, mən istəyərdim ki, birincisi sizə təşəkkür edim, həqiqətən şənbə gününüzü gəlib bugün bu işə həsr eləmişsiniz. Çünki bilirəm ki, cəmiyyətdə bu çox aktual problemdir və hələ də hesab edirəm, kifayət qədər işıqlandırılmır. Düşünürəm ki, işıqlandırdıqca da bu cür problemlərə də artıq bir tədbir görüləcəkdir. Sizin tövsiyələriniz izləyicilərimizə, bu internetdə təhqirə və böhtana məruz qalan insanlara birinci istəyərdim ki, Aygül xanım fikrini söyləsin. Buyurun, Aygül xanım. Fikir verməyin, blok eləyin, öz adınızı yaşayın, xoşbəxt olun. Mən yani, səkisində. İctimai qınaq. Buyurun, mən səkisində deyirəm. Cəm bununla mübarizə aparaq, bu heç də yaxşı hal deyil. Bu qədər geniş vüsət alması, bu qədər insanların rahat şəkildə bunu edə bilməsi heç də yaxşı hal deyil. Bugün biz Avropa cəmiyyətindən bu məsələdə həqiqətən fərqlənirik. Hesab edirik, oradan gəlib bizə, amma inanın ki, orada bu gün o yoxdur. Yəni, məsuliyyəti cəlb edir. Bu qədər deyil, bu qədər geniş vüsət almayıb. Mən məsləhət görürəm, tolerantlığı qoyaq bir kənara bu hissədə. Gəlin, müraciət eləyək, o hüquqlarımızı müdafiəsi ilə bağlı Bərpasını tələb edirəm. Çox sağ olun, təkrar təşəkkür edirəm. Bugün verilişimiz sona gəldi. Gələn həftə mövzumuz əmək münasibətləri olacaqdır. İzləməyə davam edin bizi. Gələn görüşlərə dək sağ olun, salamat qalın.